Hörmətli vətəndaş müqəddəslə ağa, 2024-cü il 6-cı ayının 18-ci günü əbdiqi səyşəmbə vətəndaş. Əndiki leksiyanın davamı vətəndaş. Başlı nimidir dök, Liyancan Cüngu Taşqı İslam Rəsirliqinin bayanatçısı. Yuxarqıdək dedi. Əndi davamı mındaq, Bilimborg. Agnetli qətibət sərgərdan hükümeti əməldarlarının sözlərdə nəql kəltürüb bunda kürsət. Amerika Qoşmiştadır Dövlət Məclisi Vəkillə Ümmikinin Hindistan Daramsala ziyarəti və Tibet ki münasibətli qanun maqullaş arqılıq Beycinə besim işlətib, Cüngü hükümetinin öz təqdirini üzü belgiləşkə izdini vatqan Tibetlə bilə söhbət elib bir işə zorladı. Şəhəndiniz mə? Amerika Qoşmiştadırı söhbət ki zorladı. Cüngü hükümeti Dalai Lama'nın vəkilləri bilən bir qançı qətəyəm uçuruşub, söhbət elib barğat. Ləkin bulanın həmisi 2010-cu ili söhbət buzulub, toxtab qalğan idi. Bilimborg, Tibetlə Məmuriyyət Mərkizi, Diplomatiya və Axbarat Ministeri, Orzin Dolma. Nəyən sözlərdən nəql kəltürəm, onda kürsətdim. Vəkillər ümigi, vəkillər cünguğu verib bardağa, yax, keçirənlə, kişilər cünguğu verib, yəni bardağa yerlək yetib barğanda təhdət yəskalıdığallığını bilib aldı. Adi gəb kim bu? Norzen, həbdünən birinci günü Bilimborg'la ziyaretini qubul qılğanda, bunu da kürsətdi. Amerika Qoşmiştadırı Dövlət Məclisi maqılığın qanun şunu kürsətdi ki, Tibetnin yanılı ümidi var. O yanımında görsetti, kişiler Cüngü'nün hazırlıqı hakimiyetinin təhdidini tanıp yetti. Tibetlinin yanı ümidi var. Reuters agentliği mında haber kıldı. Amerika Qoşmiştadır Dövlət Məclisi İşçi Partiya mənsiblərindən təşkilləngən 7 kişilik vəkillə ümidə daramsalağı ziyarət yetib verib, uzun ötmək, Dalai Lama Amerika'ya yetib gelib, bir doktoru xanada putini davalıdır. Dalai Lama Amerika'ya yetib gelgen deyikin, Amerika əməldardır bilən qandaq alaqı münasibətli buluduqallıqı doğrusu da bir uçaq xəbər yox. Amerika Qoşmiştadırı Prezidenti Joe Biden 2021-ci il Ağ Sarayğa kirgəndən biri hazırgıca Dalai Lama ilə görüşmüdü. Amerika Qoşmiştadırı Dövlət Məclis Vəkillər Ümigi Daramsalağa yetib barğandan keyin nurğun kişilə aeroport çıxıb qarşı aldı. Bayraqlarını oynatıb başlanğıc məktəbdən oxucularımı qarşı aldı. Hörmətkə səzavar, Dalai Lama bilən görüşümüz. Nurğun məsələni birlikdə mühakimə qılımız. Cümlədən Dövlət Məclisi Helilan maqulluğan qanun layihəni həm mühakimə qılımız. Bu qanun layihədə Amerika Qoşmiştadlarının Tibet xalqı bilən bir səbdə turadığallığı əks etdirib bərdi. Reuters agentliği vəkillər ümiginin ümək başlığı Michael McCaul'nın sözlərdən nəql kəltürüb yuxarıda kürsətdi. Amerika Qoşmiştadları Prezidenti Joe Biden Dövlət Məclisi maqulluğan bu qanun layihəyə imza qoyub, resmi qanunu aylandıramdı deyə sual qoyulğanda vəkillər ümiginin başlığı Avan Palata Taşqi Münasətlə Komitetinin rəisi Michael McCaul cavab verib, mündaq görsətdi. Şunaq, prezident imza qoydu. Bu qanun layihəyə Amerika Qoşmiştadlarının prezidenti Joe Biden imza qoydu. Aləşşərin. Vətəndaş. Bundaq yəkəgəndə Aleh şəhərinə deyim.
Bu konulla yege Amerika Qo'shma Shtatlaridan prezidenti Joe Biden imza qo'ydi. Demak bu bugun asining ichidagi ish bu vatandosh. Yana saqlab turdigan ish yo'q, bugun asining ichidagi ish. İmza koydu. Amerika Qo'shma Shtatlar Devlet Meclisi azalar devamlı daramsılarını ziyaret kılganda Nobel mükafatı sahibi Dalai Lama'nın Tibet'nin tili ve medeniyetini saklap kalış için halkara kollaşını kolgu keltürüş cihette eğişmay talmay tırışçallık körsetkelligini medeligen idi. Bu Amerika avazın muşu haberdi. Yani tekrarlan. Tünügün yani tekrarlan. Çünkü yani bunda etkandı bu radyo Amerika Avazı radyosu Amerika Qo'shma Shtatlar hükümetinin radyosu. Hazır bu Xitay tilinde berilgan radyo. Xitay tili muhbirleri yazılgan haberler vatandaşım. Meyadnim deyatudum medeniyetini saklap kalış, tilini saklap kalış için küreş kılıp atkan Dalai Lama'nın medihligen idi. Ben bunun artıksı gep kılmayı bir cümle koşup koyayım. Ben koşup koyduğum sözüm yok. Pekataş kanunda, makullanan kanunda körüstülgen bir cümle cuma. Kanunla yedimin de körüstüldü. Amerika Qo'shma Shtatları hükümeti Tibet azelden Cungo'nun bir kısmı digen meydan ne kullanan emez. Digen siyasi meydan ne kullanan emez. Muhbirinin haberi de tabiyetini, tilini saklap kalış, medeniyetini saklap kalış. Dalai Lama'nın mış yolda medeliyedir. Medik ödünüz mü? Tibet, Cungo'nun bir kısmı diyen mesele bu işe Amerika Qo'shma Shtatları hiç kaçan ındak meydan kullanan emez.